Yerli ve xarici mediada, eyni zamanda sosial şəbəkədə bir neçə ildir tez-tez paylaşılan bu təsirli, sarsıdıcı foto haqqında müxtəlif iddialar yer alır. Fotonun 1957-ci ildə SSR-nin tərkibində olan dövlətlərin birində ruhi xəstəxanada çəkildiyi iddia edilir. Müalicə alan qadınların intihar məqsədi ilə xəstəxananın divarlarını dırnaqları ilə deşərək dırmaşdığı və ən uca yerdən özlərini atacaqlarına dair iddia yerli mediada əsas üzərində dayanılandır. Xarici media isə bu iddia daxil olmaqla foto haqqında başqa iddialar da səsləndirir. Fotonun çəkilmə ili barəsində də müxtəlif tarixlər vurğulanır. 1952-ci ildə ruslara məxsus Xasavyurt adlı ruhi xəstəxanada xəstə qadınların cazibə qüvvəsinə qarşı divarlardan sallanaraq yerə düşmədikləri, hadisənin paranormal müstəvidə olduğu da paylaşılan iddialar arasındadır. Bəzi mənbələr isə fotodakı qadınların ölü olduğu və 1950-ci ildə tərk edilmiş Sovetlərə məxsus xəstəxanada yenidən dirilərək divarlara nüfuz etməsi kimi ağlasığmaz fikirlər səsləndirir. Insane Picture portalı da məşhur foto barəsində sözü gedən iddiaların olduğunu təsdiqləyir. Əslində isə foto mərhum alman rəqqas və xoreograf Pina Bausch-a məxsus Barb Bulu, Mavi Saqqal adlı balet və müasir rəqs tandemindən ibarət tamaşadan fragmentdir. Balet fərqli yerlərdə, fərqli zamanlarda bir neçə dəfə səhnələşdirilib və bəstəkar Bela Bartokun Mavi Saqqalın qəsri əsərindən bəhrələnib. İlk dəfə 1977-ci ildə balet səhnələşdirildiyində, daşıdığı məzmun və ötürdüyü mesajlar kontekstində tamaşaçılar tərəfindən narazılıqla qarşılanıb. Hətta bəzi tamaşaçılar etiraz əlaməti olaraq zalı kütləvi şəkildə tərk edib. Müəllifin bu baleti ərsəyə gətirməsi isə təsadüfi deyildir. Çünki Pina Bausch neo-ekspresionizm rəqs ənənəsinin əsas simalarından biridir. Əsərlərində qadın-kişi münasibətləri, gender rolları kimi mövzuları işləməyə üstünlük verir. O, müasir insanın vərdişlərini, estetik anlayışını, sosial münasibətlərini sorğulayır. Onun əsərlərində klassik formada bir hekayə və xronoloji ardıcıllıq yoxdur. Tamaşalarında dialoga çox az yer verən müəllifin xoreografiyalarında təkrarlanan hərəkətlər, dekorasiya və xüsusi musiqilər önəmli yerə malikdir. Həmçinin baletlə müasir rəqs elementlərini birləşdirməklə aktyorların tək hərəkətlərdən yox, mimikalarına xüsusi diqqət ayırması ilə fərqlənir. Obrazlar üçün seçdiyi geyimlərdə xüsusi dövr və ya sinif vurğusu yoxdur. Əsasən, obrazın bədənini üzə çıxaracaq dərəcədə tül parçalara, çılpaqlığa üstünlük verir. Onun xoreografiyalarında sanki müəllifin daxili dünyasını, beyninin, qəlbinin içini görmək mümkün olur. Bəstəkar Bela Bartok isə tarixin sirli səhifələrində yolunu azmış, sehirli, təsirli hekayələri dövrsüz, zamansız bir şəkildə ecazkar musiqiyə çevirir. İlhamını aldığı hekayələrin izini unudulmaz etmək istəyir. Yaradıcılıqları mistik tarixə köklənən müəlliflərin bu dəfəç ilham mənbəyi isə Mavi Saqqal adlı 1967-ci ildə Charles Perrault tərəfindən yenidən qələmə alınmış fransız xalq nağılıdır. Nağılda Mavi Saqqalları olan kişi, qorxunç saqqallarından qadınların üçməsinə baxmayaraq, çoxsaylı qadınlarla evlənir. Ancaq heç kəs bu qadınların başına nələr gəldiyi ilə bağlı məlumata sahib ola bilmir. Evləndiyi sonuncu qadın isə Mavi Saqqaldan şübhələnir. İsrarla sir pərdəsini aralamaq və evdəki bağlı qapıların, mistik otaqların tilsimini açmağa çalışır. Nəhayət bir gün gizli otaqların birinə girməyi bacarır. Orada qadın cəsədlərinin divarlardan asıldığını görür. Sirri üzə çıxan ər qadını öldürmək istəyərkən özü qadının qardaşı tərəfindən öldürülür. Beləliklə qadın özü ilə bircə başqa qadınları da vahiməli cinayətdən xilas etmiş olur. Bu hekayədən ilhamlanan məşhur fransız rəssamı Claude Gillot, Gustave Doré və bir çox başqa rəssamların hekayənin məzmununa dair rəsimlər mövcuddur. Bu təsirli nağıl, müasir dövrdə daxil olmaqla bütün dövrlərdə bir çox incəsənət janrlarının mövzusu olmağı, gender bərabərsizliyi, qadına qarşı zorakılıq və şiddətə, buna qarşı qadın gücünün kəşfinə yönəlmiş sənət əsərlərinin yaradıcı qaynağı, təmsilçisi olmağı bacarır. Belə ki,
sözü gedən fransız nağılının motivləri əsasında operalar, müxtəlif illərdə filmlər çəkilir. Paul Dukas tərəfindən 1907-ci ildə simfonik orkestr üçün suita olaraq bəstələnən Ariadne və Mavi Saqqal operası məzmununu sözü gedən nağıldan götürmüşdür. Bundan əlavə 1951 və 2009-cu illərdə sözü gedən nağıl əsasında iki ayrı filmdə çəkilmişdir. 2017-ci ildə New York Times qəzetində Hars Marina məxsus Pina Bausch yaradıcılığından və ondan sonra Rex turbasının yaradıcı taleyindən, eyni zamanda sözü gedən baletin yenidən səhnələşdirilməsindən bəhs edən Pina Bausch Rex turbası. Bunlar teatrdır, bunlarsa insanlar adlı məqalədə sözü gedən baletin son illərdəki taleyinə nəzər yetirilir. Belə ki, zamansız xoreografiyası, sərhədsiz yaradıcı vizyonu ilə onlarla folklor nümunəsini estetik və sarsıdıcı təsvirlərlə səhnələşdirməyi bacarmış. Əsasını qoyduğu truppasına tükənməz yaradıcı ilham bəxş etmiş Pina'nın quruluş verdiyi səhnə əsərləri öz zamansızlığı və aktuallığı ilə hələ də müxtəlif teatr səhnələrinin qəhrəmanı olur. Pina'nın ölümündən sonra səhnələşdirilməmiş balet Pina Bausch teatr truppası tərəfindən 2020-ci ildə yenidən səhnələşdirilir. Sözü gedən balet uzun illərdir dəfələrlə icra edilməsinə baxmayaraq, hələ də ondan bir parça olan bu foto kütlələrin qarşısına paranormal hadisələrin çibutu olaraq çıxarıla bilir. Ümid edək ki, bir gün hər kəs üçün aktrisaların sadəcə dirəklər üzərində duraraq sənət icra etdikləri bu səhnə öz həqiqi kimliyi ecazkar bir sənət əsəri şəklində çıxmağı bacarar.